Şəfa İstisu Sağlamlıq Mərkəzi. Siz öz sağlamlığınızı uzun müddət Türkiyədə fəaliyyət göstərmiş baş həkim Şirin İsmailova etibar edə bilərsiniz. Onurğa müayinəsi. Masaj, ultrasəs dalğaları ilə müalicə, elektroforez elektrik cəryanı ilə müalicə, limfodrenaj, ayaq, bel və qolların qan dövranının bərpası, traksiya və dartma üsulu ilə onurğada olan protruziya, yırtıqların əməliyyatsız müalicəsi, kükürlü su vannaların qəbulu, duzlaşma, müxtəlif dəri xəstəlikləri, oynaq ağrıları, saç tökülməsi kimi xəstəliklərin təbii yolla müalicəsi mərkəzdə, kafe, istirahat otaqları da mövcuddur. Ünvan Göranboy rayonu, Göran qəsəbəsi.